Biz ötən günlərin birində elə arxeologlar barədə tamaşaçılarımıza maraqlı bir sujet hazırlamışdıq. Onların fəaliyyəti barədə bəli iş prosesi necə gedir, bunu sizə təqdim etmişdik. Elə onlar tez-tez müxtəlif bölgələrimizdə aşkara çıxardıqları maddi mədəniyyət qalıqlarını da biz zaman-zaman tamaşaçılarımıza göstəririk. Bax, bu dəfə də onlardan biri məhz Qaxda tapılır. Düz 3000 illik bir 3000 il əvvəl insan. Çox maraqlıdır ki, yəni əslində Qax bu bizim şimal bölgələrimiz qədimliklə seçilir. Orada tarixi abidələr çoxdur. Xüsusən də Alban, qədim Alban dövlətindən. Bu bizim ərazidə yerləşmiş tarixi dövlətdən. Bax, bugün də orada o qazıntılar zamanı aşkar edirlər ki, burada insan, qədim insan yaşayış məskənlərindən biri olub. Albaniya 3000 illik tarixə aid olan bu insan skeletləri tapılıb. İndi araşdırmalar da gedir. Gəlin baxaq görək, bu arxeoloji tapıntının bizə verəcəyi töhfələr nələrdən ibarət. Tarixi keçmişimizin bir parçası olan və antik dövrə aid edilən torpaq qəbir Qıpçaq təpə adlanan qədim yaşayış yerində aşkarlanıb. Arxeoloqların gəldiyi ilkin qənaətə görə burada dəfn olunanlar Qafqaz albanlarıdır. Bu qəbir kamerasının unikallığı ondan ibarətdir ki, burada 2 nəfər kiçik, 4 nəfər böyük olmaqla 6 nəfərin yan-yana basılmış şəkildə aşkarlanıb. Eyni zamanda bu qəbirlərin nəyə görə yan-yana basdırıldığı və onların ölüm səbəbinin nə olması isə aparılan antropoloji tədqiqatlar zamanı aşkarlanacaq. Aparılan qazıntı işləri Qıpçaq təpənin qədim yaşayış məskəni olduğunu bir daha sübut edib. Belə ki, abidənin mərkəz və şərq hissəsindəki mədəni təbəqə son antik ilk orta əsrlərə, həmçinin eramızın 9-10-cu əsrlərinə aiddir. Arxeoloqların ilkin qəbir abidələrini aşkar etdiyimiz kiçik qadın bütlərinin qalıqlarıdır ki, onlar da antik dövrdə olan küp qəbirlərdə və torpaq qəbirlərdə olan dəfn adətləri də antik dövrdə albanların dəfn adəti haqqında bizə məlumat verirlər. Deməli, ümumilikdə Qıpçaq təpə abidəsində yaşayış bizim ilkin tədqiqatlara əsasən eradan əvvəl 6-5-ci əsrlərdə başlamışdır. Deməli, antik dövrdə ərazidə torpaq və küp qəbirlərdə dəfn etmə adəti mövcud olmuşdur. Ərazinin nəmli olması skeletlərin çox hissəsini çürüdüb. Buna görə də arxeoloji qazıntı bir qədər çətin aparılır. Dəfnin hansı qaydada aparılmasına gəlincə, bunu skeletlərin dişləri və bəzək əşyaları ilə aydınlaşdırırlar. Aparılan arxeoloji qazıntılar zamanı aşkarlanmış antik dövrə aid torpaq qəbirlərdə dəfn adətlərinə uyğun olaraq qadınlara məxsus müxtəlif bəzək əşyaları, eyni zamanda keramika qablar aşkarlanıb. Həmçinin burada ağzı daşla bağlanmış küp qablar da var ki, bu da həmin dövrdə inanclara əsasən axirət dövrdə istifadə olunması üçün müxtəlif ərzaq məhsulları saxlanılıb. Qeyd edək ki, torpaq qəbirdə tapılan maddi mədəniyyət nümunələri yaxınlıqda yerləşən Ağyazı, Qarabulaq, Torpaqqala yaşayış yerləri və onların yaxınlığında yerləşən nekropullardan aşkar olunan materiallarla oxşardır.